çok büyük ziddiyetler, yine de çok büyük hele sənətlərin öz oxunuşunda da, yani hakim özü de bunu görür, hükam tarafı da görür ki, sənətlərin oxunuşunda təzədən əvvəldən dediyimiz, haqqında danışdığımız ziddiyetler yeniden ortaya çıxdı. Ve şimdi hüquq müdafiəsinin etik kaydalarına göre ben bugün bunu demeye bilmirəm ne derecede. Her halde bizim heç birimizdə belə bir cuman yoxdur ki, artıq belə bir cuman yoxdur ki, İlkin Süleymanov cinayətkardır. Gəncə Ağır Cinayətlər Məhkəməsində az yaşlı Nərmin Quliyevanın öldürülməsində təqsirləndirilən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Kanalımıza müsahibə verən vəkil Zabil Qəhrəmanov və hüquq müdafiəçisi Zəfər Əhmədov nəzərə çarpan yeni faktlardan danışıb. Onların sözlərinə görə İlkin Süleymanovun təzyiq altında verdiyi ifadədə Nərmini evinə gətirdiyini dediyi saatla bacısının abituriyentlərə hazırlıq keçdiyi saat üst-üstə düşür. Bu səbəbdən də hazırlıqda iştirak edən şəxslərin dindirilməsi üçün vəsadət qaldırılıb. Təfərrüatlar video reportajda. Həmişə olduğu kimi məhkəmə prosesi daha növbətlidir. Mənim iki vəsadətim var idi. Yəni, daha doğrusu bir vəsadət idi. İki şahidin çağırılması ilə bağlı məsələ idi. Məsələ nədən ibarət idi? Orada deməli, məhkə cinayət üçün materiallarla da qeyd olunur ki, İlkin Süleymanov ilkin vaxtları o təzyiq altında ifadə verən zaman göstərir ki, mən birinci qızı burada məşğələ otağına gətirdim. Həmən məşğələ otağından da görür ki, o da məşğələ otağıdır. Çünki İlkin Süleymanov bacısı həmən otaqda hazırlıq, repetitor kimi uşaq hazırlığıydı da. Həmən vaxtı ora deməli 14.00-dan 15.30-a qədər və eyni zamanda 15.30-dan da deməli 17.00-a qədər uşaq hazırlığı keçirildi. Həmən gündə uşaqlar ora hazırlığa gəlirlər. Deməli orada bir nəfər var idi, Qasımov deməli Aydın Natiq oğlu. Deməli bu Nərmin Quliyevanın nənəsi ilə yaxın bir yerdə qalıbdı. Və o hazırlıqdan çıxır 15.30-da. Deməli mən o şəxsin dindirilməsini nəyə görə vacib saydım? Ona görə ki, deməli o çıxıb hazırlıqdan evlərinə gedəndə səsimiz bu Nərmin Quliyeva ilə rastlaşmalı idi. Çünki keçən dəfəki məhkəmə prosesində yadınızdasa, deməli iki nəfər biz şahidləri dindirdik hazırlıqdan gələn zaman 16-10 radələrində onlar Nərmin Quliyevanın hətta Arif Gildən çıxıb əmsi Gildən digər əmsi Gildə getdiyini görürlər. Məntiqlən əgər oradan çıxıb qayıdırdısa, bu 15-30-da buradan çıxıb gedən şəxslə yolda qabaqlaşmalı idi da. Yəni belə götək, bunlar deyirlər ki, 15-30-da görək ki, İlkin Süleymanov bunu tutubdur. Yaxşı, onda bu 15-16-10-30 da orada görüblər. Bu adam da buradan çıxıb belə götək ki, gedirdisə, bununla yolda qabaqlaşmalı idi. Bu məsələ ortada, bunun üçün mən vəsadət verim ki, o şahid dindirilsin. Digər bir şahid də, hansı ki 15-30-dan gəlir hazırlığa. Yəni orada 17.00-a qədər də deməli o həmən vaxtı hazırlıqda olur. Yəni bu şahidlər dindirilməyi ona görə vacib idi ki, biz həm də bununla qeyd etmək istəyik ki, o ev gedişli, gəlişli ev idi. Orada uşaqlar gedib gəldi. Bu şahidlər dindirək bunlardan da aydınlaşdığa görə orada elə bir məsələ olur. Məsələn, ilkin deyir ki, mən girmişəm içəri, orada kitablara baxmışam. Yəni orada hazırlıq gedə-gedə məhkəmə ilkin ora girməsi məsələsini aydınlaşdırmalıdır. Giribmi? Bəlkə də girib. Buna görə bu saat məsələsinə görə də. Bəli, o məsələ önəmli məsələ idi. Biz ona görə o şahidlərin dindirməsini tələb edirdik, lakin məhkəmə o vəsadətləri baxılmamış saxladı, deməzdim təmin etmədi. Baxılmamış saxladı, sonradan yenidən müzakirə olunmasını qeyd elədi. Amma indi sonrakı mərhələdə isə götürdü sənədlərin elanı mərhələsi başladı. Yəni ilkin vaxtlarda toplanmış hansı ki o sübutlar var istintaq tərəfindən. Deməli onların araşdırması oldu, amma hələ demək olar ki, tam başa çatmayıbdı. Artıq bir cilid demək olar ki, tamamilə elan olundu oradakı sənədlər. Artıq gələn dəfəki məhkəmə prosesində, yəni ayın 16-sında 15.00-da olan prosesdə digər cilidlərdə olan sənədlərin elanı deməli davam edəcək. İlkin Süleymanovun bugünkü məhkəməsində sənədlərə baxış keçirilirdi və bununla bərabər vəkil Zabir Qəhrəmanov öz əvvəllər verdiyi vəsadətləri və bu dəfə də vəsadətlər verdi ki, orada elə bu şahidlər var ki, onlar təzədən dinlənilməlidir. Yəni, qısa olmaq üçün ən əhəmiyyətlisini deyim ki, orada iki nəfər, deməli ilkinin bacısının şagirdlərindən hazırlığa gələnlər. Biri saat 13-14-dən 15.30-a kimi hazırlıqda olur, biri də 15.30-dan saat 17-yə kimi. Və bu müddətdə birincisi ilkin üzü ifadəsində bildirmişdi ki, istintaqda təzyiq altında verdiyi ifadədə bildirmişdi ki, o
Saat 15:30, 16:30 arasında Nermin'i, mərhum Nermin'i güya evə gətirib və bu zaman mətbəxə keçib. Mətbəxdə isə bütün bu müddət ərzində, yəni bir daha təkrar edirəm, saat 14-dən 17-yə kimi hazırlıq olur. Yəni onun bacısı, müəllimə, uşaqlardan hazırlıq keçir. Bu bir. İkincisi də həmən uşaqlar təsdiq edirlər ki, onlar çıxanda biri deməli Nərmin gelin evinə tərəf gedib, obri olduğu istiqamətdə. Yəni bütün bu müddətdə əgər Nərmin o yolda görünsəydi, onlar onu görməli idilər. Və ən əhəmiyyətlisi isə təkrar edirəm, budur ki, həmən müddətdə İlkin Süleymanovun mətbəxə keçməsi mümkün deyildi. Yəni onlar İlkin Süleymanovu görməli idilər, bütün bu müddətdə onlar təsdiq edirlər ki, heç yerə aralanmayıblar, dərs keçiblər. Və başqa vəsadətlər də verildi. Hakim də bildirdi ki, həmən vəsadətləri sənədlərin oxunuşundan sonra baxılar. Və maraqlı deyil, amma olan budur ki, ittiham tərəfi də razılaşdı bu vəsadətlərlə ki, bəli, o həmən şahidlərin ifadə verməsi həqiqətən də istintaq üçün əhəmiyyətlidir. Və yenə də çox böyük ziddiyyətlər, yenə də çox böyük hələ sənədlərin öz oxunuşunda da, yəni hakim özü də bunu görür, hükam tərəfi də görür ki, sənədlərin oxunuşunda təzədən əvvəldən dediyimiz, haqqında danışdığımız iddiyatlar yenidən ortaya çıxdı və indi hüquq müdafiəsinin etik qaydalarına görə mən bugün bunu deməyə bilmirəm nə dərəcədir. Hər halda bizim heç birimizdə belə bir güman yoxdur ki, artıq belə bir güman yoxdur ki, İlkin Süleymanov cinayətkardır, İlkin Süleymanov bu cinayəti törədir. Hələ ki, hər halda bu haqda bir təsdiq yoxdur. İlkin Süleymanovun işgəncə altında verdiyi ifadələrdən başqa.